Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonunun ərazisindən əlverişsiz hava şəraitində məhdud görmə səbəbindən itkin düşən və erməni hərbi birləşmələri tərəfindən əsir götürülən silahlı qüvvələrimizin hərbi qulluqçusu 2003-cü il təvəllüdlü Hüseyn Əhlimanoğlu Axundova işgəncə verilməsi ilə bağlı yayılan video görüntülər Ermənistanın beynəlxalq hüquqa zidd hərəkətlərini bir daha ifşa edir. Kadrlardan göründüyü kimi əsgərimizə əlləri bağlı şəkildə olmazın işgəncələr verilir, təhqir edilir. Əsir düşmüş şəxslə qeyri-insani davranış ilk növbədə müharibə və insanlıq əleyhinə cinayət tərkibi hesab olunur. Nəzərə almaq lazımdır ki, rəsmi İrəvan Cenevrə konvensiyalarına qoşulub və belə olan halda törətdiyi bu əməllə də beynəlxalq qanunları pozmuş sayılır. 2021-ci ilin dekabrın 7-sində Beynəlxalq Ədalət Məhkəməsi həm Ermənistan, həm Azərbaycan iddialarına baxarkən Ermənistan üzərinə bir öhdəlik qoymuşdu ki, irqi ayrı seçkiliyin bütün formalarının ləğv edilməsi ilə bağlı addımlar atılsın. Və ikinci məhkəmə 2023-cü ilin fevral ayının 22-sində yenə də Beynəlxalq Ədalət Məhkəməsi hər iki tərəfin iddiasına baxarkən, yenə də 21-ci ildə Ermənistan üzərinə qoyulan öhdəlikləri bir daha xatırlatmaqla Ermənistanın bu konvensiyanın tələblərinə əməl etməyə çağırmışdı. Baxın, Ədalət Məhkəməsinin iki qərarı, 49-cu il Cenevrə konvensiyası, irqari seçkiliyin bütün formalarının ləğv edilməsi ilə bağlı beynəlxalq konvensiyanın tələbləri Ermənistan tərəfindən pozulub. Xatırlatmaq yerinə düşər ki, Azərbaycan 10 noyabr 3 tərəfli bəyanatdakı öhdəliklərini yerinə yetirir. Sənədin 8-ci maddəsində hərbi əsir, girov və digər saxlanılan şəxslərin eləcə də meyidləri mübadiləsi həyata keçirilir. Rəsmi Bakı 70-dən artıq hərbi əsir Ermənistan tərəfinə təhvil verib. Ancaq əsir girovların qaytarılması ilə bağlı hay-küy salan, insan hüquq və azadlıqlarından ağız dolusu danışan Ermənistan hakimiyyəti bəyanatın 4 və 7-ci maddələrini yerinə yetirmir. Azərbaycan ordusunun itkin düşmüş əsgərləri 2004-cü il təvəllüdlü Bəbirov Akşin Qabiloğlu və 2003-cü il təvəllüdlü Axundov Hüseyn Əhlimanoğlu əsir götürülüb. Bu azmış kimi utanmazcasına hərbi qulluqçumuz Axundov Hüseyn Əhlimanoğluna qarşı edilən vəhşilikləri yayımlamaqdan belə çəkinmir. Sözügedən video görüntülərlə bağlı Baş Prokurorluğun İstintaq İdarəsində Cinayət Məcəlləsinin 115.2-ci əsir düşmüş şəxslərə işgəncə vermə, onlarla qəddar və ya qeyri-insani rəftar etmə maddəsi ilə cinayət işi başlanıb. Zəruri istintaq əməliyyat tədbirləri həyata keçirilməklə hərbi qulluqçumuza işgəncə verən, qəddar və qeyri-insani rəftar edən şəxs və ya şəxsləri müəyyən edilərək məsuliyyətə cəlb edilməsi istiqamətində tədbirlər görülür. Azərbaycan vətəndaşlarına qarşı qanunsuz əməllərə yol verən şəxslərin milli və beynəlxalq məhkəmə məsuliyyətinə cəlb edilməsi məqsədi ilə xarici ölkələrin müvafiq orqanlarına müraciətlərin göndərilməsi və həmin şəxslərin cəzalandırılması üçün beynəlxalq təşkilatlarla əməkdaşlıq edilməsi təmin olunacaq. Biz beynəlxalq təşkilatlardan, xüsusilə Qırmızı Xaçdan dərhal bizim iki gənc əsgərimizə baş çəkmələri, onların ailələri ilə əlaqə yaradılması üçün hərəkətə keçməli və təcili şəkildə sağ-salamat bizim əsgərlərimizi geri qaytarmalıdır. Baxın, president olub, Ermənistan tərəfindən həm əsgərlər, həm mülki şəxslər 44 günlük müharibədən sonra bir neçə dəfə azaraq Azərbaycan ərazisində keçmişdilər. Onların saxlanılması ilə bağlı dərhal Azərbaycan tərəfi bəyanat verdi və qısa zaman kəsiyində onlara hər hansı bir təbii ki, zorakılıq göstərilmədən sülh şəklində Ermənistan tərəfinə təhvil verdi. Bu, Azərbaycan dövlətinin atdığı addım, bu isə Ermənistanın əlinə düşən fürsətdən beynəlxalq hüquqa zidd, irqari seçkiliyin formalarının ləğv edilməsi konvensiyasına zidd və Azərbaycan dövlətinin vətəndaşına qarşı törətdiyi bu bir vəhşilik bir hərəkətidir. Mən elə hesab edirəm ki, təkcə Azərbaycan qanunlarıyla deyil, bu hərəkət həm də beynəlxalq müstəvidə qiymət verilməlidir. Məlumat üçün bildirək ki, Ermənistan Beynəlxalq Cinayət Məhkəməsinin Roma statutuna qoşulmağa hazırlaşır. Sözügedən statutda əsirlərlə qəddar davranış cinayətdir və ağırlığından asılı olaraq 30 ilə qədər cəza müəyyən olunub. Beynəlxalq qanunun müddəaları isə əsirə qarşı işgəncə göstərən şəxslərin həbsini labüd edir.